11. sınıf mantık beyin gimnastikası kitabı, sayfa 26, sual 4. Uşaqlar, bu sualımız ardıcıllıq bölməsinə aiddir. Görürük ki, burada bizə 4 sətir verilmişdir. 1, 2, 3 və 4-cü sətrimiz. 1-ci sətirdəki ədədlərin ardıcıllığı bu istiqamətdədir. Böl 3, vur 2. 27 böl 3, 9. 9 vur 2, 18. Deməli, bizim ardıcıllığımız böl 3, vur 2 formasında olmalıdır. İkinci sətrimizə baxırıq. 36 böl 3, 12. 12 vur 2, 24. Üçüncü sətrimizə baxırıq. 42 böl 3, 14. 14 vur 2, 28. Deməli, sualların yerində elə ədədlər olmalıdır ki, bu ədədlər arasındakı ardıcıllıq da böl 3, vur 2 şəklində olsun. A bəndinə baxırıq. A bəndində 72 böl 3 bərabərdir. 7 böl 3, 2, 12 böl 3, 4, 24, bəli, deməli, böl 3, 24 böl 3, yəni böl 3, böl 3 şəklində ardıcıllıqdır. Deməli, bu doğru deyil, çünki bizim ardıcıllığımız böl 3, vur 2 şəklindədir. B bəndinə baxırıq. B bəndində 57 böl 3, 5 böl 3, 1, 1 vur 3, 3, 5 çıx 3, 2, 7-ni gətiririk. 27 böl 3, 9, 9 vur 3, 27, 0. Deməli, burada böl 3-dür ardıcılığımız. Daha sonra 19 vur 2, bərabərdir 38. Burada bizim ardıcıllığımız gözlənilmişdir. Deməli, bu doğrudur. Böl 3, vur 2 şəklində ardıcıllıq mövcuddur. C bəndinə baxırıq. C bəndində 18 böl 2, 9. 9 vur 3, 27. Buradakı ardıcıllıq isə böl 2, vur 3 şəklindədir. Və bu da bizim ardıcıllığımıza uyğun deyil. B bəndində verilmiş ədədlər misalımızdakı ədədlərin ardıcıllığı ilə uyğunlaşır. Ona görə də doğru cavab B bəndidir. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.